Salam hər kəsə. Mən Cəfər Cəfərliyim. Uğur IT Akademiya olaraq sizin üçün informasiya təhlükəsizliyi, yəni infosec mövzusunda maarifləndirici video dərslik seriyası hazırlamağa qərar vermişik. Ümid edirəm ki, izləyən hər kəs üçün faydalı, maarifləndirici olacaq. Gəlin görək bu mövzuda nələr öyrənəcəyik. İnformasiya təhlükəsizliyi nədir? Məlumatlarımızı necə qorumalıyıq? Hacker kimdir? Neçə növü var? Virus nədir? Hansı növləri var? Malware nədir? Kiber hücum növləri, tarixdə baş vermiş kiber hücumlar və s. kimi bir çox mövzunu əhatə eləyəcək dərslik seriyamız olacaq. Başlayaq. İlk olaraq məlumat vermək istəyirəm sizə infosec haqqında. Infosec nədir? Ümumiyyətlə belə başlayaq. Rəqəmsal dünyadakı məlumatlarımızın qorunma sənədidir. Belə demək olar. Yəni, günümüzdə hər şey rəqəmsal olur, rəqəmsallaşıb. Bank hesabı, sənədlər, şəxsi şəkillərimiz, mesajlarımız, hər şeyimiz rəqəmsaldır. Buna görə də belə deyim, işlərimizi asanlaşdırsa da müəyyən bir yerdə hər şey virtual olduğu üçün müəyyən təhlükələri də özündən bir yerdə gətirir. InfoSec isə bu təhlükələrin qarşısını almaq üçün devrəyə girir və müxtəlif alqoritmalar, müxtəlif şifrələnmə metodları işlədərək bunun önünü kəsmək istəyir. Belə deyim, yəni evə girdikdən sonra qapını arxadan kilitləyirik ki, hansısa bir oğurluq hadisəsi olmasın. InfoSec tam olaraq buna bənzəyir. Burada daxildir güclü parollar, antiviruslar, güvənilən internet istifadəsi, yəni bilinməyən yerlərə girməmək kimi, firewall şifrələnmə texnologiyaları və s. bunların hər biri InfoSec tərkibinə daxildir. Okay. Sonra malware nədir? Ümumi bir başlıq götürək. Malware ümumi addır. Kompüter və şəbəkəyə zərər vermək, məlumat oğurlamaq və ya sistem nəzarət üçün hazırlanmış hər cür proqramdır. Buna aiddir virus, trojan, ransomware, viruslar və s. Yəni, pis niyyətli proqram varsa, hər biri malware alt kateqoriyası gedir. Düz biz ümumilikdə hər şey virus deyirik adətən, ancaq əslində belə deyil. Malware sayılır onların hər biri. Virus malware'in alt kateqoriyasıdır. İlerleyen dərslərdə bunları daha çox detallarını danışacağıq. Bəs yaxşı, virusun özü nədir? Virus istifadəçinin xəbəri olmadan kompüterlə telefonun işləyişini dəyişdirən, özünün hansısa faylın, proqramın və s. bir yerdə gizlədərək sistemə zərər vurmağa çalışan və özünü çoxaldan bir proqramdır. Virus nə edə bilər? Virus sistemin fayllarını silə bilər. Kompüteri, telefonu yavaşlada bilər. Məlumatlarınızı oğurlaya bilər. Hətta sıradan belə çıxarda bilər. Yəni, örnək verim, telefonu işlədirsiniz, hansısa bir virus çıxıb telefonunuza, telefonu açmaqsınız, telefon açılmır. Yəni, zaryadkası var, hər şey qaydasında, amma telefon açılmır. Yaxud da ekrana hansısa bir işarə çıxır. Bunların hər biri virusun əlamətləridir. Və virus hansısa bir fayla yoluxur, hansısa bir formada yoluxur, hansı yüklədiyiniz proqramdan keçə bilir, hansı yüklədiyiniz fayldan keçə bilir və digər fayllara tərəf də özünü artıraraq çoxalmağa başlayır. Yəni, virus sözü də oradan götürülür, yoluxucudur. Virusun növlərinə fayl virusu ola bilər, yəni bot virusu var, makrovirus, troyanlar, ən məşhuru troyandır. Troyan nədir? Yəni, özü işlətdiyin bir proqram kimi göstərir, amma əslində arxa planda başqa bir proseslərdə gəlir. Bunların hər birinin detallarına öyrənəcəyik. Belə. Okay.
Ransomware nədir bəs? Ransomware da virus sayılır, amma biraz məqsəd başqadır. Burada sizin kompüterinizi şifrələyir və ekrana bir yazı çıxardır ki, ə, bu hesaba pul köçür və adətən bunu Bitcoin üzərinə edirlər. Bu hesaba pul köçür, kompüterin şifrəsini açaq, məlumatlarını verir. Yəni, bu pul olaraq göndərməmiş, kompüterə heç nə edə bilmirsiniz. Yəni, bir növ fidyə proqramıdır, pul istəyirlər. Yəni, tarixdə örnəkdə WannaCry gedir, yəni 2017-ci ildə olmuş bir hadisədir, bəlkə xatırlayanlar olar. Burada 300 mindən çox kompüter sıradan çıxartmışdı, 300 mindən çox kompüterin ekranı bu işarə gəlmişdi. Bu da Windows sistemində böyle boşluqdan istifadə edərək bunu etmişdilər. Yəni dövlət qurumları, xəstəxana, banklar, yəni strateji yerlər hər biri deməyim, yəni çoxunda bu boşluqdan istifadə edib ransomware işlətmişdilər. Hətta ev istifadəçilərində belə bu hal olmuşdu. Yəni hər şey risk altında. Okay. Hackerlardan danışaq. Hacker nədir ümumiyyətlə? Sistem və şəbəkəyə, cihazlara icazəsiz giriş etməyi bacaran şəxsdir. Bu hacker sayılır. Amma hacker o demək deyil, hackerların hamısı pisdir, bir şey deyil. Hackerın növləri var. White hacker yazmışam. Şirkət üçün işləyir, şirkətin işçisi sayılır. Boşluqları tapır və deyir ki, burada boşluqlar var, müdaxilə eləməliyik ki, hansısa bir atak oradan baş verməsin. Black hat hackerımız var. Bu, yəni adından bəllidir. Qanunsuz yollarla sistemə girən, yəni məlumat doğrulayan, zərər verməyə çalışan şəxsdir. Grey hat hacker bu isə ikisinin ortasıdır deyə bilərik. Yəni daxil olub sistemi boşluq tapıb deyə də bilər, məlumatlara da baxa bilər. Yəni onun tamamilə keyfindən asılı olan bir vəziyyətdir. Digər növlər də var. Bunların hər birindən növbəti dərslərdə danışılacaq. Ətraflı bir şəkildə ümumilikdə bəs nə etməliyik? Nə etməliyik? Güclü şifrədən istifadə etməliyik. Yəni simvollar, rəqəm, böyük gəl, kiçik gəl, yəni minimal 10 rəqəmli şifrələrdən istifadə etmək lazımdır. Kompüterimizi açıqda buraxıb getməməliyik. Bilinməyən yerlərə klikləməməliyik. Kompüterin işləyişini dəyişməyə çalışmamalıyıq. USB gətirir, bir nəfər gətirir ki, USB-nin tapaq kompüterə bir dənə nəsə fayl var. Yəni etməməliyik. Yəni bilmədiyimiz insansa ümumiyyətlə etməməliyik. Əgər kompüterimizdə antivirus varsa, onu antivirusdan keçirdib, yəni qoşan kimi olsa antivirus sözü yoxlamağa başlayır. Yəni hansısa bir təhlükəli bir məlumat olsa, faylı köçürtməyə icazə verməməliyik. Və backup götürməliyik daim olaraq. Əsasən də bu iş mühitindən söhbət gedir. Bizim daim olaraq uzaqda bir yerdə bir backup data faylımız olmalıdır ki, sabahları hansısa bir xoşagəlməz hadisə baş verəndə biz məlumatlarımızı oradan ən azından bəlli bir tarixdən sonrasını götürə bilək. Yəni bir var ümumiyyətlə datan olmuyor, bir də var məsələn bir həftə əvvəlin datası var əlində. Düzdür, bu da yenə müxtəlif xoşa gəlməyən bir hadisədir, ancaq heç olmaması bir həftə əvvəl olmağı daha normal ola bilər. Ümumilikdə bu formada məlumat verdim. Növbəti dərslərdə hər bir mövzu haqqında hər hafta detallı bir şəkildə danışacağıq. Ümid edirəm sizlər üçün çox faydalı olacaq. Sağ olun, özünüzə yaxşı baxın.